Badamla. Adı Vedat'ıydı. Tabii mineral sıfır suyu. Bugün Milli Məclisin növbəti iclası keçiriləcək. Yeni Avaz.com xəbər verir ki, bu barədə Milli Məclisin Mətbuat və İctimaiyyətlə Əlaqələr Şöbəsindən məlumat verilib. Bildirilib ki, iclasın gündəliyinə aşağıdakı 12 məsələ daxil edilib. 1. Azərbaycan Respublikasının 2021-ci il dövlət büdcəsi haqqında Azərbaycan Respublikası qanununun layihəsi barədə. 2. Dövlət Sosial Müdafiə Fondunun 2021-ci il büdcəsi haqqında Azərbaycan Respublikası qanununun layihəsi barədə. 3. İşsizlikdən Sığorta Fondunun 2021-ci il büdcəsi haqqında Azərbaycan Respublikası qanununun layihəsi barədə. 4. Azərbaycan Respublikasında 2021-ci il üçün yaşayış minimumu haqqında Azərbaycan Respublikası qanununun layihəsi barədə. 5. Azərbaycan Respublikasında 2021-ci il üçün ehtiyac meyarının həddi haqqında Azərbaycan Respublikası qanununun layihəsi barədə. 6. Büdcə sistemi haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə Azərbaycan Respublikası qanununun layihəsi haqqında. 7. Sosial sığorta haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə Azərbaycan Respublikası qanununun layihəsi haqqında. 8. Əmək pensiyaları haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə Azərbaycan Respublikası qanununun layihəsi haqqında. 9. Sosial müavinətlər haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə Azərbaycan Respublikası qanununun layihəsi haqqında. 10. Siyasi partiyalar haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə Azərbaycan Respublikası qanununun layihəsi haqqında. 11. Müflisləşmə və iflas haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə Azərbaycan Respublikası qanununun layihəsi haqqında. 12. Azərbaycan Respublikasının vergi məcəlləsinə dəyişiklik edilməsi haqqında Azərbaycan Respublikası qanununun layihəsi barədə. Ermənistanın sabiq prezidenti Robert Köçəryan Rusiya prezidenti Vladimir Putinlə telefonla danışıb. Yeniavaz.com xəbər verir ki, bu barədə News An məlumat yayıb. Bildirilib ki, telefon danışığı bir neçə gün əvvəl baş tutub. Bir saat davam edən danışıqda Ermənistanın daxili siyasəti müzakirə olunub. Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyənib fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. Ermənistanın baş naziri Nikol Paşinyan hesab edir ki, Azərbaycanla müharibədə erməni tərəfinin məğlubiyyətinin səbəblərini başa düşmək lazımdır. Reportun məlumatına görə bu barədə Nikol Paşinyan Ermənistanın ictimai televiziyasında müsahibəsində bildirib. Bu məğlubiyyətin səbəblərini başa düşmək çox vacibdir. Müharibə ilə bağlı bütün həqiqəti ortaya qoymağı özümə borc bilirəm, deyə Paşinyan bildirib. İki gün əvvəl könüllülərlə danışdım. Bir dəstə necə silah almağa çalışdıqlarını izah edib. Onlara silah verməkdən imtina edən konkret şəxsin adını çəkiblər. Silahlanmaq üçün ambar qapılarını sındırmağa məcbur olublar. Ambarın silah və sursatla dolu olduğunu görüblər. Bu təsdiqlənərsə, bu məğlubiyyətin səbəblərindən biri ola bilər, deyə o əlavə edib. Paşinyan həmçinin bu ifadələrin düzgünlüyünə tam inanmadığını deyib. Bir şeyə əmin olmalıyam, ambar dolu idi və insanlara silah verilmədi. Bu müharibə ilə bağlı bütün həqiqətlər açıqlanmalıdır. Bəlkə də nə isə düz deyilmir, xüsusi adlar səslənir. Bəlkə də yalandır, bilmirəm. Buna aydınlıq gətirilməlidir, çünki müxalifətlə əlaqəsi olan insanlar var. Ermənistanın baş naziri Nikol Paşinyanın istefasını tələb edənlər yenidən paytaxt Yerevanda parlamentin qarşısına toplaşıblar. Report xəbər verir ki, məlumatı RIA Novosti yayıb. Polis parlamentin binasını mühasirəyə alıb. Hadisə yerinə əlavə canlı qüvvə cəlb edilib. Aksiya iştirakçıları binanın tərk edən deputatlara ar olsun deyirlər, Nikolsuz Ermənistan şüarı səsləndirirlər. Qeyd edək ki, 2020-ci ilin sentyabrın 27-sində Ermənistanın təxribatlarına cavab olaraq Azərbaycan ordusu bütün cəbhə boyu əks hücum əməliyyatlarına başlayıb, 44 gün davam edən vətən müharibəsi nəticəsində Azərbaycan ordusu işğal altında olan əraziləri düşməndən təmizləyib. Noyabrın 10-da Ermənistan məğlub olduğunu qəbul edib. Həmin gün Azərbaycan prezidenti İlham Əliyev, Ermənistan baş naziri Nikol Paşinyan və Rusiya prezidenti Vladimir Putin Qarabağdakı hərbi əməliyyatları tam dayandırmaq barədə birgə bəyanat imzalayıblar. Noyabrın 10-undan başlayaraq
Ermənistanın paytaxtı Yerevan daxil olmaqla ölkənin bir sıra bölgələrində fasiləsiz mitinqlər, itaətsizlik aksiyaları keçirilir. Nümayişçilər Paşinyanın istefasını tələb edirlər. Ermənistan müxalifəti Paşinyanın yerinə ölkənin keçmiş baş naziri və müdafiə naziri Vazgen Manukyanın namizədliyini irəli sürüb. Paşinyan istefa verməyəcəyini, yalnız xalqın iradəsi ilə vəzifədən gedəcəyini bildirərək növbədən kənar parlament seçkilərinin keçirilməsini müzakirə eləmək təklifini irəli sürüb. Dekabrın 27-sində saat 15:30 radələrində Azərbaycanın Xocavənd rayonunun Ağdam kəndi istiqamətində qanunsuz erməni silahlı qrupu və ya ərazidə qalan Ermənistan silahlı qüvvələrinin qalıqlarından ibarət 6 nəfərlik dəstə Azərbaycan ordusunun bölmələrinə hücum eləyib. Bu barədə reporta Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Nəticədə bir nəfər hərbi qulluqçumuz əskər Qəmbərov Elmir Rayi oğlu şəhid olub, əskər Əliyev Emin Süleyman oğlu isə yaralanıb. İlkin tibbi yardım göstərildikdən sonra yaralı hərbi qulluqçumuz tibb müəssisəsinə təxliyə edilib, həyatı üçün heç bir təhlükə yoxdur. Görülən tədbirlər nəticəsində qanunsuz erməni hərbi dəstəsinin 6 üzvü məhv edilib. Bu kimi hal təkrarlanarsa, Azərbaycan ordusu tərəfindən qəti tədbirlər görüləcək deyə nazirlikdən bildirilib. Müdafiə Nazirliyinin rəhbərliyi şəhidin ailəsinə dərin hüzünlə başsağlığı verir və səbir diləyir. Allah rəhmət eləsin. Milli Məclisin bugün keçirilən plenar iclasında Azərbaycan Respublikasında 2021-ci il üçün yaşayış minimumu haqqında qanun layihəsi ikinci oxunuşda müzakirəyə çıxarılıb. Report xəbər verir ki, gələn il üçün yaşayış minimumu ölkə üzrə 196 manat, o cümlədən əmək qabiliyyətli əhali üçün 207 manat, pensiyaçılar üçün 162 manat, uşaqlar üçün 175 manat məbləğində müəyyən edilib. Bu da 2020-ci illə müqayisədə müvafiq olaraq orta hesabla 6 manat və ya 3,1% çoxdur. Müzakirələrdən sonra qanun layihəsi səs verməyə çıxarılaraq ikinci oxunuşda qəbul edilib. Norveçin paytaxtı Oslo'nun mərkəzindəki bir sıra ictimai yerlərdə Qarabağ həqiqətləri barədə məlumat verən 200 billboard quraşdırılıb. Report xəbər verir ki, bu layihə Norveçdə fəaliyyət göstərən Can Azərbaycan Diaspor Təşkilatının təşəbbüsü və Diasporla İş üzrə Dövlət Komitəsinin maliyyə dəstəyi ilə həyata keçirilib. Layihənin əsas məqsədi yerli ictimaiyyəti Qarabağ həqiqətləri barədə məlumatlandırmaq, müharibə zamanı baş verənlərə diqqət çəkməkdir. Billboardlarda 3 məqam yer alıb. Birlikdə Qarabağda Azərbaycanın təhlükəsiz gələcəyinin qurulması üçün fəal şəkildə işləyə bilərik. Birlikdə sülh müqaviləsinə riayət olunmasına və ona hörmət edilməsinə səylər göstərə bilərik. Birlikdə Azərbaycan ərazilərində humanitar aksiya çərçivəsində minalardan təmizləmə layihəsi keçirə bilərik. Lövhələrdə dünya ictimaiyyətinin Ermənistanın Azərbaycanlara qarşı törətdiyi hərbi cinayətlərə diqqət yetirməyə çağırış da yer alıb. Qeyd edək ki, billboardlarda istifadə edilən fotoların bir hissəsi dünyaca məşhur fotoqraf Reza Degati tərəfindən çəkilib.